ağır bir mənfi duyğu olan yuva duyğusundan bəhs edəcəyəm. Yuva duyğusu ailənin və nəslin yaşadığı mənfi vəziyyətlər və mənfi qəliblərini özü ilə daşıyar. Yəni bu duyğuya sahib olan insanlar ailənin yaşadığı mənfi vəziyyət və qəlibləri yaşama ehtimalı yüksəkdir. Məsələn, ailə əgər davamlı olaraq münasibət sıxıntıları yaşayıbsa və evlilikdə münaqişələr yaşayıbsa, o insanın da əşsiz münasibətində sıxıntılar yaşaması, eyni zamanda evlilikdə münaqişələr yaşama ehtimalı böyükdür. Qeyd edim ki, yuva duyğusunu ailəyə bağlılıq ilə qarışdırmamaq lazımdır. Bağlılıq sevgi ilə əlaqəlidir. Yuva duyğusu isə yalnızlıq qorxusu ilə əlaqəlidir. Bəs bu yuva duyğusundan qurtulmaq olarmı? Əlbəttə qurtulmaq olar. Qeyd edim ki, mən sadəcə teorik olaraq bəhs etmirəm bu mövzulardan. Dəyişilə biləcək vəziyyətlərdən bəhs edirəm, eyni zamanda dəyişdirə bildiyim vəziyyətlərdən bəhs edirəm. Bu anlamda bu vəziyyətlər, mənfi qəliblər, ailənin və nəsildən gələn mənfi qəliblərin yuva duyğusu ilə əlaqəli olduğunu bilməkdə fayda var və bundan qurtulmaqda fayda vardır.